deputat olmaq. Mən belə fikrim var, deputat olmaq üçün gərək xalqı sevəsən, ona ürəkdən necə lazımdır əziyyətini çəkəsən. Bəli, olmaq istəmərəm ancaq. Yox. İstəmərəm də. Ona görə ki, oğurluq eləyərəm. Deputat mənə heç kim götürməz. Adizə düzün, fektor götürməz. Deputat götürərlər mənə. Birinci quruluşda yox. Korrupsiya olan bir dövlətdə mümkündür olur. Bilmirəm. Dövlətin müəyyən işləri var, ona görə hələlik hazır deyirik də, inşallah. Hazır olanda səhvindən ki, namizədimizi verək. Xeyr, fikrimdən keçməyib.